Dözümlü qadın, fədakar ana və nümunəvi müəllimə, xərçəng xəstəliyinə qalib gələrək sevdiyi işin öhdəsindən layiqincə gəlməyə bacaran bir müəllimədən danışacağıq. O, həkimlərin yanlış diaqnoz sayəsində bir ayağını itirməli olub, ancaq bundan sonra da əvvəlki qaydada öz işinə dərs dediyi məktəbə gəlib gedib. Sevgi əngə tanımaz deyiblər. Bəli, bu söz çox vaxt özünü doğruldu və sübut edib. Qəfil gələn xəstəlik Nərmin Əhmədovunun bir ayağının itməsinə səbəb olsa da, ancaq onun seçdiyi peşəyə olan sevgisi onu bu işdən ayıra bilməyib. Nərmin Əhmədov 16 ildir ki, Xətai rayonunda fəaliyyət göstərən 116 saylı orta məktəbdə ingilis dili müəllimi kimi çalışır. O 10 il öncə onkoloji xəstəlik səbəbindən bir ayağını itirməli olur. Öncə bütün arzularının puç olduğunu düşünən gənc müəllim, sonradan fiziki məhdudiyyət insan üçün uğur qazanmağa, cəmiyyətə fayda verməyə, həyatda öz yerini tapmağa əngəl ola bilməz qənaətinə gəlir və bununla da həyata baxışı bir əmin dəyişir. Hər bir peşədə əlil insan var, ayaqsız insan var, qolsuz insan var. Tək insanın iradəsi, gücü olsun. Xəstəlik məndə 3 il müddətində davam elədi. Dəfələrlə demək olar 3 dəfə əməliyyat olundum. Sonuncu dəfə yenə ayağımda problemlər, 3-cü əməliyyatdan sonra problemlər əmələ gələndə artıq Türkiyə üz tutduq ki, bəlkə çarəsini orada taparıq. Amma orada da analizlərdən sonra həkimlərin mənə dediyi bir söz oldu. Nərmin, yaşamaq istəyirsənsə mütləq ayağın amputasiya olunmalıdır. Nərmin Əhmədova həkimlərin təyin etdiyi yanlış diaqnoz nəticəsində yaranan problemdən yalnız ayağının birinin kəsilməsindən sonra həyatda qala bilir. Əslində mən Bakıda dolanda elə bil, bilmişdim bu amputasiya olunacaq. Heç cür razılaşa bilmirdim ki, mən ayağımsız yaşaya bilmərəm. Və 6 ay bulletindən sonra ilk dəfə öz sevimlilərimin, ilk beşlərimin son zənginə, yeni ayağımdan son zənginə gəldim. Düzdür, əvvəl və çox çətin idi. Yad bir cisimdir protez, ona öyrəşmək mənə çətin idi. Amma çox şükür ki, mənə əngəl olmadı. Heç bir işimdən məni ayırmadı. Şagirdlərin və kollektivin sevimlisinə çevrilən Nərmin Əhmədova həm də məktəbdə göstərdiyi fəallığa görə də seçilir. Müsahibin bildirir ki, istənilən çətinliyəsinə gəlmək üçün öncə insanın özü iradəli olmalıdır. Yalnız bundan sonra insana əhatəsindəkilər yardımcı ola bilər. İş yoldaşlarımı toparlaya bilməzdim və özümə söz vermişdim əməliyyata girməmişdən qabaq. Mən əməliyyatdan sonra da pozitiv olacağım ki, qoyun ora ruhu mən verim, onlara pozitivliyi mən verim. İşimə gəlib özüm sərbəst gedirəm. Dükandı, bazardı, lazım olduqda gedirəm. Ev işləridir, özüm tam sərbəst. İndi bilirsiniz ki, məktəbin də işi asan deyil. Bir müəllim kimi şagirdlərin işləmək də asan deyil. Mən bu insandakı, bu müəllimədəki bu hünərə, bu zəhmətkeşliyə, bu savada inanın ki, heyran qaldım. Nərmin müəllimə pedagoji kollektivində hörmətini qazanmışdı. Onun bir gözəl evladı bizim məktəbdə təhsil alır. Mən həmişə anamın arxasında olmuşam, istəmişəm kəmisə onun üzü gülsün. Hər şeydə yəni ona kömək edirəm, dəstək olam, o da mənə dəstək olur. Yəni mən anamı fəxr edirəm. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space.